Necə deyirlər, o söz var edir, yatdım və məşhur oyandım. Ümumiyyətlə bu sənət kollektiv sənətdir. Yəni bu zəncir kimi bir-birinə bağlıdır. Zəncirin bir tərəfi qırılarsa, artıq o uçurum deməkdir. Bir moment gəlir ki, sən yorulursan ki, mən burada redaktor deyiləm axı. Ya mən yoruluram. Mənə normal bir ssenari verin, dialoq verin ki, mən onu oynayım. Rejissor sənə sadəcə etibar edir ki, sən istedadlısan, təcrübəlisən, sən bunu oynayacaqsan. Elə deyil. Qadınlar bir dənə yas düşən kimi sevinə-sevinə ora gedirlər ki, kimləsə söhbət eləyəcəklər. Qadınların gedəcəyi yerləri yasdı ya da toydur. Filmlər təkcə keçmişi və ya indini dəyərləndirmir, həm də gələcəyi kodlayırlar. Yəni almaz bir növ gələcəyin Azərbaycan qadınıdır ki, yəni Azərbaycan qadını azad olsun, Azərbaycan qadını öz sözünü deyə bilsin. Sonra səhnəyə baxanda dedim, ilahi, mən nə çirkin ağlayıram. Salam əziz izləyicilər, sizi xoş gördük və bugün maraqlı bir qonağımız var. Günəş Mehdizadə bugün bizi iləndir. Salam Günəş xanım, xoş gəlmisiniz. Salam, xoş gördük. Ümid edirəm ki, maraqlı bir söhbət olacaq. Necəsiz? Həyatınız necə gedir vətəndaş adan sonra? Yaxşıyam. Vətəndaşdan sonra daha yaxşıdır hər şey. Yolda insanlar sizi görürlər, tanıyırlar. Hə, görürlər, tanıyırlar, sevgilərini bildirirlər. Daha çox sevildiyimi hiss eləyirəm. Və əslində belə bir populyar olmağı gözləyirdiniz, həm işin, həm obrazın belə birdən-birə ölkə səviyyəsində məşhurluğunu. Bilirsiniz, artıq neçə ildir bu sahədəyəm də. Yəni biri var, mən tələbəyəm və ilk işimdir. Onda adam daha çox ümidli, daha çox belə düşünürsən ki, bu işim filan olar, belə olar, mən tanınaram və yaxud da nə. Amma mən bu işi əlimə götürəndə sıradan mənim üçün artıq növbəti bir iş, layihə kimi baxmışdım və heç bir şey də düşünmürdüm ki, sadəcə bilirdim ki, yaxşı bir iş olacaq, yaxşı bir iş ərsəyə gələcək. Amma bu qədər seviləcəyini, bu qədər anşlaqla qarşılaşacağını, insanların bu qədər rəğbət qazandıra biləcəyini, yəni bunları düşünmürdüm. Yəni belə deyək, onda siz artıq bu məşhurluğu gözləmədiyiniz anda sanki biraz gəldi. Bəli, bəli. Necə deyirlər, o söz var edir, yatdım və məşhur oyandım. Hətta orada çox maraqlı bir situasiya yaranmışdı ki, sizin adınıza fake profillər açılırdı, sizin adınızdan danışılırdı. Özünüzü necə hiss edirdiniz elə situasiyada? O ərəfədə çox əsəbləşdirirdi məni o məqamlar. Çünki adımdan bayağı bir şeylər paylaşılırdı, şəkillərimi çox pis bayağı musiqilərlə təqdim olunurdu və adımdan çağırışlar var idi xalqa və bu məni hissləndirirdi ki, yəni bu mən deyiləm, mənim adımdan bu istəmərəm ki və hər gecə də bu izləyicilərin sürətli şəkildə artmağı mənə qıcıq verirdi ki, yəni insanlar düşünür ki, bu mənəm və mənim adımdan cavablar verirdi və mən bilmirəm ki, o mesaj bölməsində nələr danışır, nə edir axı bu yəni bu qeyri-müəyyənlik məni canımı sıxırdı. Amma sonradan başa düşdüm ki, bu qarşısı alınmaz bir şeydir. Bu ilə mübarizə aparmaq sadəcə özü bu yolda yormaq deməkdir. Ona görə çalışdım onları izləməyim və mənə də onları atanlara deyirdim ki, mənə atmayın, görməyim ümumiyyətlə. Hətta yadımdadır ki, siz təkzib də vermişdiniz ki, bu mən deyiləm. Hə, yəni bir neçə dəfə çıxış elədim bu barədə, postlar paylaşdım, həmin profillərin linklərini atırdım ki, yəni bunu şikayət eləyin kimi filan. Sonda təslim oldunuz. Almaza xəyanət elədiniz. Almazın necə xüsusiyyətlərinə zidd olan hərəkət elədim. Hə, təslim oldum. Almazın bəzi xüsusiyyətləri var idi ki, sizin sonra bəzi videolarınızda danışdıqlarınızla üst-üstə düşürdü və ona görə belə rəylər də var idi ki, siz elə həyatda da həqiqətən də Almaz idiniz. Yəni özünüzlə Almaz arasında bir oxşarlıq görürsünüzmü? Almazla özüm arasında çox oxşarlıq görürəm. Yəni ədalətsizliyə susmamaq kimi, məsələn, əgər kiminsə gözümün qabağında kiminsə haqqı tapdalanırsa, yəni susum ki, mənim nəyimə lazımdır, yəni yetər ki, mən rahat olum. Belə, yəni qarşı gəlmə kimi xüsusiyyətlərimiz üst-üstə düşür Almazla.
Özünüz də bəzən, çünki məsələn də düzdür, bu çox da uzun çəkmədi, amma məşhur bir nümunələrdən biri var ki, bir obraz bəzən insanın öz xarakterinə də təsir eləyir. Siz özünüzdə belə bir şey gördünüzmü? Məsələn, o əvvəlcə Almazda var idi, amma daha sonra sanki belə artıq sizin də özünüzün bir hissəsinə çevrildi. Belə bir şey desəm yalan olar. Çünki insanın artıq qurulmuş bir xarakter xüsusiyyətləri var və sonradan mən düşünmürəm ki, insan xarakterinə hansısa xüsusiyyətləri əlavə edib qata bilər. Yəni insan necə varsa odur. Yəni mən düşünürəm insanın dünyaya baxış bucaqları dəyişə bilər, amma xarakterin xüsusiyyətləri dəyişmir. Sadəcə olaraq Almazı da yəni mən oynayırdım deyə mən özümdən çıxış eləyirdim. Və üstün bir-birimizlə də yəni çox anlaşırdıq əslində o obrazla. Bəs sizcə vətəndaş Aya bu qədər uğur gətirən faktor nə idi? Necə oldu ki, bu qədər uğur qazandı? Mən sizə bir şey deyim. Ümumiyyətlə bu sənət kollektiv sənətdir. Yəni bu zəncir kimi bir-birinə bağlıdır. Zəncirin bir tərəfi qırılarsa, artıq o uçurum deməkdir. Və bu proyektdə, bu layihədə ssenaridən tutmuş, nə bilim, işığa kimi, operator işinə kimi, rejissura, yəni hər şey o vəhdət təşkil eləyirdi. Hamı öz işi ilə məşğul idi və meydançada hamı bir nəfər kimi odaqlanmışdı bu işə və ona görə də sonuçda çox gözəl bir layihə kimi alındı. Çünki ssenari, dialoqlar çox gözəl yazılmışdı. Aysiman sağ olsun. Çox nadir hallarda mən olur ki, əlimə ssenarini götürürəm və orada dəyişiklik eləmirəm cümlələrdə. Özümə uyğun cümlələr qoyuram. Məsəl üçün, çox vaxt olur ki, türk cümlə quruluşu ilə bizə əlimizə ssenarilər gəlir. Yəni baxırsan ki, bu cümlə quruluşu türklərin cümlə quruluşudur. Sözlər Azərbaycancadır, amma cümlə quruluşu o deyil. Və artıq bir moment gəlir ki, sən yorulursan ki, mən burada redaktor deyiləm axı. Mən yoruluram. Mənə normal bir ssenari verin, dialoq verin ki, mən onu oynayım. Yəni burada mən bu problemi yaşamırdım. Və rejissor Elvin Rüstəmzadə çox düzgün məqsəd qoya bilirdi aktyorun qarşısına. Çünki mən nə qədər də istedadlı olum, nə qədər də təcrübəli olum, mənim yaxşı rejissora ehtiyacım var meydançada. Çünki mən özümü kənardan görmürəm və mən yorulmuşam öz bildiyim kimi oynamaqdan. Və çox meydançalarda da öz bildiyim kimi oynayıram. Çünki rejissor sənə heç bir məqsəd qoymur və rejissor sənə sadəcə etibar edir ki, sən istedadlısan, təcrübəlisən, sən bunu oynayacaqsan. Elə deyil. Yəni mən Elvin bir də görsən gəlib elə bir söz deyirdi mənə ki, bir sözünə mən başa düşürdüm ki, mən tamamilə səhv oynayıram bu səhnəni. Və tamam başqa bir bucaqdan baxırdım həmin səhnəyə, həmin personaja. Onda belə çıxır ki, yəni sizin aktrisalıq stiliniz daha çox metod aktyorluğundan daha çox daha belə rejissorun direktivləri ilə oynamağa daha yatqınsız deyək. Mən istəyərəm ki, rejissorun marionetka kimi yox. Yəni mən rejissorun necə deyirlər? Sadəcə rejissor düzgün mətləb qoymağı bacarmalıdır. Mənə situasiyanı düzgün izah eləməyi bacarmalıdır. Çünki mən bir tərəfdən, amma sonuçda oyun mənə qalır. Pauzalar mənimdir. Məsəl üçün mənə rejissor gəlib deyə bilməz ki, bu cümləni 2 yerə böl, burada bir pauza ver, burada da biraz tonu biraz başqa elə. Yəni o şeylər mənə qalır. Onun necəliyi mənimdir. Amma sən mənə düzgün hadisələrin gedişatını, məsəl üçün mən biraz başqa cür görə bilərəm. Məsəl üçün təvəkküllə münasibətdə gəlib mənə rejissor elə bir söz deyə bilər ki, mən oyun dəyişə bilər orada, tutalım. Bəs sizə verilən ən çətin tapşırıq nə idi film boyunca ki, hansı ki rejissor onu sizdən istəmişdi və siz onu həqiqətən də etməkdə çətinlik çəkmişdiniz? Tapşırıq deməzdim, amma çətin səhnələrdən biri orada Almazın üstünə hücum çəkir oğlan. Orada bir zorlama səhnəsi var idi. O səhnənin də çətinliyi ancaq bilirsiniz necə, sən məcbursan ümumiyyətlə özünü, mən gənclərə də həmişə deyirəm ki, heç vaxtı güvənməyin ki, sən burada təhlükəsizlikdəsən. Sən mütləq özünü qorumaq səndə mütləq olmalıdır. Yəni və mən
o səhnə çəkiləndə çox balaca bir heyət istədim ki, olsun və kənardan heç kim bunu telefonla çək. Çünki çox telefonla orada axı kənd cəmaatından da çox idi. Kənarda izləyicilər də var idi. Sonra orada bəzi kənd cəmaatından biz işçi kimi də götürülmüşdük bu meydançaya və onlar ilk dəfədir film baxırlar çəkilişlərinə. Onlara bu biraz vəhşi görünə bilər, onlara biraz gülməli görünə bilər və bunu adi bir kadr kimi çəkib paylaşılanda o heç kim bilməz ki, bu film çəkilişidir və yaxud da nədir. Ona görə də o səhnə mənim üçün çox belə necə deyirlər, özəl yanaşdığım səhnə idi ki, o səhnə Elvin də sağ olsun çox anlaşıqla qarşıladı və çox kiçik bir heyətlə həmin səhnə çəkildi. Əslində siz dediyiniz nə yadıma saldı? Artıq Hollywoodda intim səhnə koordinatorları var. Məsələn, o tipli səhnələrin çəkilişində məsələn çox az adam iştirak edir. Rejissor olur və ya operator olur, başqa heç bir texniki işçilər və s. olmur. Mənim ağlıma o gəldi. Sanki burada, biraz çünki burada əslində intim bir səhnə də deyildi o. Təbii, amma orada sadəcə o səhnəni kənd cəmaatı ki, çox olurdu meydançada başqaları. Məsələn, çəkiliş meydançasından inanmıram ki, kimsə elə çəkib elə bir əxlaqsızlıq eləyə bilər də. Yəni ki, necə deyim sənə, sənətə qarşı əxlaqsızlıq deyirəm. Amma bunu bilməyən adam tutalım heç nə burada yoxmuş kimi çəksə, balaca bir kadrda getsə, sosial şəbəkələrdə paylaşılsa, amma artıq o filmdən götürülən kadr olanda bilinir ki, bu filmdən kadrdır. Amma kənardan çəkilən bir şey başqadır. Bilinmir ki, aydın. Əslində çox maraqlı bir, heç bu barədə düşünməmişdim. Məni düşündürdünüz həqiqətən də. Təşəkkürlər buna görə. Bəs özünüzün filmi, serialı izləyəndən sonra ən bəyəndiyiniz səhnəniz hansı oldu? Hansı ki o səhnə dediniz ki, mən burada nə yaxşı oynamışam? Mənim ən çox bəyəndiyim səhnə həm dialoq baxımından, həm oradakı ümumiyyətlə o Almazın çayxanaya giriş səhnəsidir ki, girir orada və bir monoloqu var onun kənd cəmaatına, kişilərin içərisinə girir və qorxmadan girir. Əslində qorxur. Orada bir qorxu var, sadəcə bütün cəsarətini toplayıb gedir ki, itirəcək bir şeyim yoxdur artıq, sözümü deyim. O səhnəni çox sevirəm mən. Yəni filmdə mənim üçün, yəni o səhnə mənə o qədər şirin, o qədər əzizdir ki, yəni düşünürəm ki, nə yaxşı ki, bu filmdə iştirak eləmişəm və o səhnəni oynamışam. Əslində o səhnə insanlar tərəfindən də biraz belə fərqli qarşılanmışdı. Çünki yazanlar da var idi təbii ki, kişilərin arasında qadının bu çayxanada qadının nə işi var və s. O maraqlı bir situasiya idi, mənə elə gəlir. O ümumiyyətlə o səhnənin ortaya çıxmışı və sizin də bəyənməyiniz əslində aydındır mənə. Əslində çox gözəl bir orada təzad var. Yəni ki, məsələn, çayxana adətən bizdə həm ictimai bir məkandır, kişilər gəlib bir yerdə nəsə söhbət edirlər. Amma o ictimai məkanda sanki qadın yoxdur və o qadın ora daxil olanda sanki kişilərin o məkanını parçalayır. Bəli, bəli. Orada yəni ki, həm absurd bir şeydir kənardan baxılanda bir qadın. Məsəl üçün mən deyirəm ki, mənim Almazla çox xüsusiyyətlərim var. Mən düşünürəm ki, mən onu eləyə bilməzdim. Mən Günəş, yəni bir kişilərin oturduğu bir məkana, çayxanaya girib bəlkə də sözümü deyə bilməzdim. Bəlkə çıxış yolunu başqa bir şeydə axtarardım. Ona görə Almazın o cəsarətini sevdim ki, yəni girdi, içində bir qorxu da var idi ki, yəni burada döyülə də bilər, pis söz eşidə də bilər, hansı ki da eşitdi. Hardasa döyüldü də. Amma içində rahatlaşdı ki, mən bunu elədim. Əslində Almaz Azərbaycan ədəbiyyatı üçün də çox klassik bir obrazdır. Yəni Cəfər Cabbarlıdan gəlir. Siz bu obraza hazırlaşarkən özünüzdən əvvəlki yəqin ki artıq teatrda çox çətinliklə tapılır onlar. Nəsə müraciət etdiyiniz bir istidad nöqtəsi oldu mu? Heç nə. Ümumiyyətlə mən hansısa bir tarixi bir personajı əgər canlandırıramsa və yaxud da ki bundan əvvəl oynanılmış bir şey varsa, heç vaxt onlara baxmağa çalışmıram ki, birdən şuuraltı olaraq ora qaçaram, onu nəyisə təkrarlaya bilərəm. Ona görə Almaz haqqında ondan sonra baxdım, ilk dəfə çəkilən Almaza baxdım. Artıq bu personajı oynayandan sonra götürüb onun filminə baxdım. Haqqında bəzi məlumatları topladım. Ondan sonra elədim bu şeyləri. Ondan sonra yəni artıq tamaşanı əslində bu
bəziləri İstəyirdim tərəfindən ki, bu mənim özüm bunu yaradım və mənə xas olsun. Hər bir jestləri ilə, hər bir xüsusiyyəti ilə mən özüm bu personajı yenidən qurub elə bil ki, dünyaya gətirim. Heç nəyə bənzəməsin. orijinal olsun. Hı. Bəs əsərin özünü necə? Əsərin özünü oxumuşdunuzmu? Əsərin özünü çoxdan oxumuşdum və çox belə diqqətlə də oxuduğum bir əsər olmayıb ki, xatirimdə qalsın. Amma çəkiliş elə bil ki, ssenarini oxuyanda, əsərə təzədən müraciət eləmişdim. Burada dövrün problemləri ilə bağlı belə bir tənqid var idi ki, düzdür mən buna razı deyiləm, amma belə bir tənqid də var idi ki, sanki Almaz əsərində olan o problemlər indiki Azərbaycana zorla daxil olunur, amma mən elə düşünmürdüm. Mən elə düşünürəm ki, biz sadəcə məsələn Bakıda yaşayırıq, belə kiçik bir çevrədə yaşayırıq deyə elə bilirik o problemlər yoxdur. Siz necə düşünürsüz həmin o problem, məsələn erkən nikah olsun və ya nə bilim belə dərəbəylik olsun, müxtəlif belə qadın azadlığı və sair məsələlər? Mən düşünürəm ki, indi daha bərbaddır vəziyyət. Çünki həqiqətən də siz düz qeyd eləyirsiniz. Bakıda yaşayanda bütün bu şeylərin şahidi olmursan, görmürsən. Düşünürsən ki, elə belədir. Amma adi biz ondan əvvəl məsəl üçün mən Daşkəsəndə başqa bir filmə çəkiləndə də, yəni sadəcə mən o adamlara şikəst deyirəm də, yəni ki, insanlar bilə-bilə özlərini şikəst eləyirlər. Yəni təhsilin o savadsızlıq o dərəcədədir ki, insanla söhbət edirsən, elə bilirsən ki, onun əqli çatışmamazlığı var. Əslində əqli çatışmamazlıq deyil. Əslində bu adam aşırı dərəcədə cahildir. Aşırı dərəcədə savadsızdır. Yəni beyin o qədər artıq heç nə bir mütaliə yoxdur deyənə beyin də inkişafdan qalır sanki. Və erkən nikah bəlkə o vaxtı da var idi, amma indi bu texnologiyanın, nə bilim dünyanın bu cür inkişaf eləmiş dönəmində hələ də 13-14 yaşında və qız uşağını ərə vermək üçün böyüdən ailələr var ki, onu yük kimi görürlər. Hə, yəni hələ də bu problem var və çoxdur. Bu problem həddən artıq çoxdur və elə hadisələrlə qarşılaşırsan ki, məsəl üçün biz çəkdiyimiz o Bayan kəndində kişilər həqiqətən də çayxanada vaxtlarını keçirdir. Qadınlar amma evdən bayıra çıxmır. Qadınlar bir dənə yas düşən kimi sevinə-sevinə ora gedirlər ki, kimlənsə söhbət eləyəcəklər. Qadınların gedəcək yerləri yasdı ya da toydu. Elədir. Əslində qalsa bu biraz da məsələn Bakıda da necədir? Bakıda nisbətən az imkanı olan ailələrdə də belə olur ki, insanlar hiss olunur ki, sosiallaşma nöqtələri ya yaslar ya da toylardır. Məsələn toyların bu qədər çox sevilməyi məncə biraz da bundan qaynaqlanır sanki. Təbii bu mənim şəxsi düşüncəmdir. Mənə maraqlı olan o idi ki, siz məsələn xitab elədiyiniz, yəni əsərin siz dediyim, yəni əsərin vətəndaşlarına xitab elədiyi kütlədə də insanlarda da qarşılığı olmuşdu. Çünki Aygün Aslanlı, Azərbaycan Kinematoqrafçı İttifaqı getmişdilər, onlar Zaqatalaya deyəsən səhv eləmirəmsə. Orada artıq məsələn sizi dəstəkləyən qadınlar var idi. Mən belə baxırdım, onlar sizin haqqınızda danışırdılar. Sizi çox bəyəndiklərini, sevdiklərini. Deməli insanlarda da həqiqətən də belə bir işə ehtiyac var imiş. Sanki belə bir tələbat da var imiş. Çünki əsasən də qadınlar, yəni Almaz mən düşünürəm ki, bizim bu seriallar içərisində yeganə qadına üstünlük verilmiş bir serial idi ki, qadın üzərində qurulmuşdu və Azərbaycanda sanki qadınların deyə bilməyəcəyi, edə bilməyəcəyi şeyləri ki, bunlar Almazda görmüşdülər və Almaz sanki bir qadınların iç hayqırıq səsinə də çevrilmişdi ki, yəni sanki mənim əvəzimə bunu kimsə dedi. Və ona görə də düşünürəm ki, ələxüsus qadınlar tərəfindən çox sevildi Almaz ki, yəni bunu deyən biri oldu. Sizlə tamamilə razıyam ki, Azərbaycan kinosunda da, hətta televiziyasında da əksərən qadınlar belə çox arxa planda qalır. Yəni əsas hekayə kişilərin hekayəsidir və qadınlar orada kiçik rollardır. Amma ki, bu artıq son dövrlərdə biraz dəyişməyə başlayıb. Qadın üzərində qurulmuş, yəni bütün hadisələr onun ətrafında cərəyan eləyir və qadın sözünü deyə bilir. Əzik bir qadın oynamaq, yəni nə qədər qadını məsəl üçün zorakılığa məruz qalmış qadın, ailəsi alınmayan qadın, ailəsi tərəfindən atılmış qadın, bütün məsəl üçün seriallarımızın əsas problemi, yəni əzik bir qadın canlandırmışıq da. Yəni burada amma bir mübariz bir qadın idi o.
o həm də belə də deyilir ki, filmlər təkcə keçmişi və ya indini dəyərləndirmir, həm də gələcəyi kodlayırlar. Yəni almaz bir növ gələcəyin Azərbaycan qadınıdır ki, yəni Azərbaycan qadını azad olsun, Azərbaycan qadını öz sözünü deyə bilsin. Biraz sanki mən onu da hiss elədim və nə yaxşı ki də o var. Əslində burdan biraz Azərbaycan kinosunda teatrından bağlı bir məsələyə keçmək istəyirəm. Siz necə dəyərləndirirsiniz Azərbaycan aktyor məktəbinin indiki vəziyyətini? Çünki mən bunu görürəm ki, insanlarda belə rəylər olur ki, məsələn də əvvəlki aktyorlarımızdan yoxdur, amma elə deyil. Yəni bir ölkədən bir dəfə artıq məktəb formalaşıbsa, deməli oradan yenə çıxa bilər. Və ya çıxıb sənin xəbərin yoxdur və ya çıxıb o şərait ona imkan verməyib ki, əvvəlki məşhurluğunu qazansın. Siz necə düşünürsüz? Mən düşünürəm ki, bax, o sözləri deyən adamlar, məsəl üçün, axı vətəndaşa baxanda bütün aktyorları bəyənmişdilər. Həqiqətən də vətəndaşda zəif aktyor yox idi. Və onlar da hamısı da Azərbaycandan çıxıblar. Biz idi də, yəni. Demək ki, vəhdət olanda bir yerə yaxşı rejissor, yaxşı operator, yaxşılar toplaşanda hamıda yaxşı görünür. Yəni mən o fikirlə razı deyiləm ki, əvvəl belə idi, indi sadəcə olaraq büdcə problemi var. Məsəl üçün, niyə ki, büdcəmiz yaxşı olanda, ən tutarlı əlimizdə yaxşı ssenari olanda aktyorlarımız da yaxşı oynayır. Amma zəif işdə hamı zəif görünür. Ən güclü aktyoru gətir, zəif görsənir. İşin özü uğursuz olanda istərsiniz aktyora da sirayət eləyir. Düzdür, bəzən amma elə filmlər olur ki, məsələn, o filmi izləyirsən, görürsən ki, bu film o qədər də yaxşı deyil, amma aktyor bunu necəsə xilas eləyib. Sizin elə yadınıza gələn elə bir nümunə varmı, məsələn ki, yerli olmasa da olar, məsələn, dünya kinosundan da ola bilər ki, belə filmə baxmısınız, amma demirsiniz ki, bu aktyor bu filmi xilas eləyib. Razıyam oyundan, düzdür. İndi xatırlamıram belə bir şey, amma ki, ola bilər, amma çətindir. Yəni çox az ola bilər. Çünki yenə də deyirəm, bilirsiniz necədir? Çəkiliş meydançasında hər şey aktyora təsir eləyir. Aktyorun oyununa hər şey təsir eləyə bilər. Bax, məsəl üçün, sən qeyri-peşəkarlarla işləyəndə, hansı ki, bax, tutalım, mən bir layihə var idi, ağır bir səhnə çəkilir və kameranın o tərəfində, bu nimoy səhnə deyirik də ona, səssiz bir səhnədir. Kameranın o tərəfində rejissor, operator, o birisi işıqçı bir-birlərinə söhbət eləyirlər, gülürlər. Və mən çöndüm belə baxdım, deyirəm ki, siz yaxşısınız, yəni burada elə bil ki, biz səhnə oynayırıq. Səssiz səhnədir də deyir. Yəni bunu bir rejissor deyirsə, deyirəm ki, deyirsən biz sizə mane oluruq, bəlkə biz, deyir sənə bir səs mane olursa, bunu normal şəkildə deyinən biz sakit dayanaq da. Yəni artıq sözün bitdiyi andır ki, mən sənə deməliyəm. Sən rejissor kimi sən bunu bilmirsənsə, yəni artıq mən orada necə oynaya bilərəm ki? Həmin ortamda mən artıq nə bilim heç nə də eləmək istəmirsən və çox zəif birsə, heç o proyektə heç baxmaq da istəməmişəm və utanmışam ki, mən elə bir işdə işləmişəm. Amma onunla nəticə çıxartmaq ki, burada aktyorlar zəifdir, bəs necə oldu, almaz da güclüdür. Deməli, vəhdət təşkil olunmalıdır. Yəni, hərə öz işi ilə məşğul olanda, biləndə ki, hərə hansı işi eləyir, onda yaxşı iş də ortaya gəlir və ona görə də mən deyirəm ki, məktəb mövzusunu deyirsiniz. Amma mən düşünürəm, məktəbimizdə problemlər var, təhsilimizdə, aktyor sənəti barəsində. Təbii, hər sahədə problemlər var. Burada sizə bir şey də soruşmaq istəyirəm ki, məsələn, dünya kinosunu izləyirsinizmi və ya izləyirsinizsə özünüzə belə nümunə götürdüyünüz və ya ondan nəsə öyrənməyə çalışdığınız aktrisalar və s. varmı? Hansı ki, məsələn, düşünürsünüz ki, mən ondan nəsə öyrənə bilərəm? O gözlə baxırsınızmı ümumiyyətlə? Belə bir yoxdur. Çünki belə bir kumir insan özünə seçəndə və yaxud da ki, çox istəyir, özündən asılı olmayaraq, istər-istəməz sən ona oxşayırsan, yəni hansısa şeylərlə sənin şuuraltıva yeriyir. Ona görə özümə, məsəl üçün, kumir olaraq heç kimi seçməmişəm, amma belə bəyəndiyim tutalım, biləndə ki, hansısa filmdə filan aktrisa çəkilir, o filmə bir baxım dediyim aktrisalar, aktyorlar var. Kimlərdir? Bizim Keira Knightley-ni çox sevirəm. Siz özünüzü bənzəyirsiniz deyə də ola bilər. Bənzəyirəm, bilmirəm.
Məsələn, baxın, indi bizim problemimiz var da bu qeyri-təbiilik. Yəni bir nümunədir. Yəni qadının dişləri çox belə asimetrikdir, üz quruluşu asimetrikdir, amma təbiiliyi ilə də gözəldir də. Yəni ki, o mən düşünürəm ki, indi təkcə o deyil, amma Hollywood aktrisalarının əksəriyyətində, yəni üzlərində heç nə yoxdur. Özləri özlüyünə və ona heç kim də çirkin də deyə bilməz. Və sənin yaratdığın, sonucda yaratdığın obraza baxılır və səni də o cürünə də sevirlər. Mənim belə sizə bir neçə sualım olacaq. Bu daha əvvəl özüm danışmışdım bu aktrisalar haqqında. Dünya kinosunda. İndi istəyəcəm ki, siz seçəsiniz onlar arasında. Angelina Jolie yoxsa Kate Blanchett? Kate Blanchett. Kate Blanchett yoxsa Charlize Theron? Charlize Theron. Charlize Theron yoxsa Monica Bellucci? Monica Bellucci. Monica Bellucci yoxsa Natalie Portman? Monica Bellucci. Monica Bellucci yoxsa Kate Winslet? Monica Bellucci. Monica Bellucci yoxsa Tilda Swinton? Monica Bellucci. Monica Bellucci yoxsa Uma Thurman? Uma Thurman. Uma Thurman yoxsa Nicole Kidman? Uma Thurman. Uma Thurman yoxsa Jodie Foster? Uma Thurman. Uma Thurman yoxsa Penelope Cruz? Penelope Cruz. Penelope Cruz yoxsa Demi Moore? Demi Moore. Demi Moore yoxsa Juliette Binoche? Demi Moore. Demi Moore yoxsa Isabella Huppert? Demi Moore. Demi Moore yoxsa Marion Cotillard? Demi Moore. Demi Moore yoxsa Frances McDormand? Demi Moore. Demi Moore yoxsa Salma Hayek? Demi Moore. Demi Moore yoxsa Emma Stone? Demi Moore. Demi Moore yoxsa Scarlett Johansson? Demi Moore. Demi Moore. Demi Moore'u belə çox sevməyinizin səbəbi nədir? Demi Moore çünki cəsarətli aktrisadır, istedadlı aktrisadır. Hər necə deyirlər, plastilin kimidir də. Yəni bu qadının bir-birinə oxşayan, məsəl üçün bir filmdəsə onu tamam başqa cür görə bilirsən. Bu aktyor üçün çox maraqlı bir xüsusiyyətdir ki, özünə bənzəməyən obrazları yarada bilir. Və onun o Əsgər Jane filmi ki, hansı ki saçlarını mən məsəl üçün bilmirəm. Mən bir dəfə bəlkə də indi artıq o cəsarəti eləyə bilərəm, amma gənc vaxtı bir layihə təklifi almışdım ki, saçlarımı, yəni qətiyyən dedim ki, mən qırxmaram saçımı, yəni bunu eləmərəm. Demirəm ki, o fikrim düz idi. İndi bəlkə də başqa fikirdə ola bilər, amma o zaman üçün bunu eləməmişdim, amma Demi Moore bunu eləmişdi. Aydın məsələdir ki, oradakı qonorarlar da başqadır. Yəni o qonorarın müqabilində Demi Moore geri dönüş elədi də, belə ingilis dilində desə comeback elədi Substansiyanı. İzlədinizmi Substansiyanı? Ya da izləyə bildinizmi? Birinci sualım bu olmalı idi. İzlədim. Nə düşünürsüz film haqqında? Maraqlı filmdir, nə deyim, bilmirəm. Ən çox diqqətinizi çəkən nə oldu? Məsələn, Demi Moore həqiqətən də siz demiş belə cəsarət istəyir elə bir obrazı oynamaq. Cəsarətli, cəsarətli ümumiyyətlə aktrisa kimi də, yəni o yaşında və necə deyirlər, kadrda çirkin görünməkdən qorxmayan aktrisadır. Yəni onu mən xüsusilə öz filmlərimizdə də aktrisalarda məsəl üçün ona baxıram ki, bizdə o problem var. Hətta səninlə tərəf müqabildə oynayır və fikri ancaq özündədir, qaşındadır, gözündədir, dodağındadır. Saydığınız problemlərdən biri bu ola bilərmi? Azərbaycan kino məktəbi ilə bağlı. Əlbəttə ki.
başqa nə kimi problemlər görürsüz? Çünki mən düşünürəm ki, məktəb, yəni sən təhsilin sənin o dərəcədə olmalıdır ki, sən bu sənətə bir artıq fəlsəfə kimi baxasan, bir nə bilim həyat amalın kimi baxasan, daha çox ruhsal bir vəziyyət kimi baxasan. Yəni təkcə mən oyun çıxartmaq kimi baxmayasan ki, mən burada oyun çıxardıram. Nə bilim Həyatın bir parçası kimi, yəni ayrılmaz bir parçası kimi yəni görülməyini öz sənətimə, istəyirsiniz. mən öz sənətimə çox ali bir sənət kimi baxıram. Yəni mən düşünürəm ki, bunun zirvəsi olmayan bir şeydir. Onun zirvəsi nə qədər aşdıqca da açılır. Nə bilim, mən bu sənəti fizika ilə də bağlaya bilirəm. Mən bu sənəti kimya ilə də bağlaya bilirəm. Bu sənəti nə bilim, elmin müxtəlif sahələri ilə bağlamaq mümkündür və bağlayıram. Mənim üçün səthi bir şey deyil aktyor sənəti. Və sən əgər aktyor sənətinə sadəcə yenə də deyirəm, oyun çıxartmaq, oyun oynamaq kimi baxanda, bu çox cılız bir şey olur. Və sən demək ki, və onda artıq başlayırsan qaşva gözvə fikir verməyə, bunu mən necə eləyim ki, belə olsun, belə eləyəndə qaşımın ortasına çat düşür, bir dənə də bunu təzədən çəkək, mən qaşımı, yəni elə şeylərlə qarşılaşırsan ki, yəni baxırsan ki, yəni insan nə düşünür? Məsələn, Almazda bir səhnə var idi. Onu oynadım, orada belə ağlayırdım. Sonra səhnəyə baxanda dedim, ilahi, mən nə çirkin ağlayıram. Bu yaxınlarda sizin oynadığınız Suğra və Oğulları filmi YouTube-a yükləndi. Bir 3 həftə ərzində bir 50 min izlənilib. Gələn reaksiyalar necədir? Yazan olurmu filmlə bağlı, yoxsa ki ümumiyyətlə məsələn filmin özü barəsində izləyən tanışlar və s. də nə deyirdi? Tanışlar izləyib və çoxu deyirdi ki, Günəş çoxdan gözləyirdik bu filmi, nəhayət ki çıxdı və baxdıq. Yəni yaxşı rəylər eşidirəm. Ümumiyyətlə Suğra və Oğulları da çox güclü bir sujet xəttisi var. Ssenarisi gözəldir və orada ümumiyyətlə film olaraq bütövlükdə mənim sevdiyim obrazlardandır Suğra. Və filmdə çoxlu festivallar gəzdi. O filmlə mən Hindistana getmişdim və orada çox Keralada idi deyəsən. Keralada, hə. 3 dəfə göstərildi və üçündə də çox böyük izdihamla qarşılandı. Hindlilər yəni o qədər, hətta yerdə oturub baxırdılar və subtitrlarla baxırdılar filmə və elə yerlərində elə reaksiyalar verirdilər, elə alqışlar edirdilər ki, hətta Azərbaycanda mən o cür tamaşaçını görməmişəm ki, necə orada çox böyük sevgi ilə və sonradan məsəl üçün məndən müsahibə alanlar kimi filmlə bağlı, obrazla bağlı və çox sevilmişdi Hindistanda film. Suğra obrazı biraz fərqli səpkidədir. Həm də dövr də tamam fərqlidir. 1940-ların əvvəlləridir. Bu obraza hazırlaşarkən bəs xüsusi bir hazırlığınız oldumu, yoxsa daha çox İlqar Nəcəfin fəhminə güvəndiniz ki, rejissorla biz burada necə yol taparıq? Çünki tarixi oynamaq biraz da başqa. Tarixi oynamaq çətindir və onda məsəl üçün İlqar bəylə daha çox suallar verirdim o dövrlə bağlı və hətta bir şey demişdim ki, heç müharibəyə bu açıdan baxmaq mənim özüm üçün də maraqlı idi ki, sən demə müharibə dövründə qaçaqlar da var imiş və İlqar müəllim mənə özünün ailə hekayəsi, nəsə ailə hekayəsindən paylaşdı ki, belə bir şey olub və mən onda dəhşətə gəlmişdim ki, sən demə Stalin rejiminə qarşı çıxanlar var imiş, müharibəyə iştirak, bu bizim müharibəmiz deyil deyə, məsələn, mən bunları bilmirdim. Mən çox çərçivə içərisində zaten 41-45 müharibəsini məktəb dövründə necə bilirdiksə, elə bir təsəvvürüm var idi ki, dünya müharibəsidir, vətən müharibəsi və hamı bir nəfər kimi müharibəyə yollanmışdı, kişilər getmişdi, aclıq idi, çörək yox idi, bu səpkidə. Amma Suğra və Oğulları tamam başqa səpkidə müharibəyə baxışdı. Tamam, yəni mənə ona görə də o filmin həmin personajı oynamaq və ona görə də həmin dönəmin də baş verən hadisələri bir araşdırmışdım ki, müharibə vaxtı o da vaxtlarda nə kimi çətinliklər var idi, təkcə bu sadaladıqlarımdan başqa.
burada maraqlı məqam o idi ki, təəssüf ki, film kinoteatrlarda çox izlənməmişdi. Bu biraz başa düşüləndir, amma ki yenə də qəbul edilməzdi. Amma YouTube-da çox qısa müddətdə 50 min izləndi. Yəni siz necə düşünürsüz? YouTube-da film izləmək yoxsa kinoteatrda film izləmək? Əlbəttə ki, kinoteatrda filmi izləmək daha başqa abu-hava yaradır, tamam başqa səviyyədir, tamam başqa göstəricidir, YouTube başqa göstəricidir. Amma yenə də sevindirici haldır ki, mən bilmirdim ki, bu qədər baxış sayı yığıb. Amma bilirdim ki, Suğranı gözləyənlər, çünki hətta mənə yazıb soruşanlar çox idi. Vətəndaşın dönəmində ələxüsus Suğra ilə bağlı mənə o qədər suallar verilirdi ki, bu film hardan izləyə bilərik? Mən də düşünürdüm ki, ilahi bu filmi insanlar hardan tapıb çıxardıblar? Yəni elə bir filmin varlığını çox adam bilmirdi. Onu məndən çox soruşurdular. Bu yaxınlarda Otello filminə də çəkilmişdi. O da kinoteatrlarda belə çox da uğur qazanmadı, amma ki ümumi rəylər o yöndədir ki, film uğurlu bir filmdir. Siz özünüz necə dəyərləndirirsiniz? Otello komediya janrında olan filmdir və Elvin mənə bu filmi təklif eləyəndə dedi ki, Günəş, yəni Almazdan sonra sənin üçün mən düşünürəm maraqlı bir iş olacaq, maraqlı bir obraz olar, fərqli bir şeydir çünki yəni daha başqa xarakterdə bir radikal dəyişir də xarakter, tamam başqa bir xarakterdir və biraz tərəddüd eləmişdim açığı ki, necə olar, necə qarşılanar Almazdan sonra bir müğənni personajını oynamaq, daha dünya görüşü daha qısıtlı, bürclərlə hərəkət eləyən bir qadın. Bunu necə qarşılayar tamaşaçılar? Amma sonra Elvin də mənə dedi, biraz ürəkləndirdi, dedi Günəş, bu maraqlı bir iş, sənin üçün maraqlı bir iş olacaq və həqiqətən də elə oldu. Amma çox yaxşı bir haldır ki, yəni siz özünüzü bir çərçivəyə salmamısınız ki, yox, mən artıq daha ancaq bilgə qadın obrazı, bilgə xaqan obrazı oynamaq istəyirəm. Yox, yenə də qayıdıram o söz demək ki, mən sənətimə başqa çərçivədən baxdığıma görə heç vaxt özümü də çərçivəyə salmıram. Çünki bu sənət o qədər tərəfləri var ki, o qədər açılmayan tərəfləri var ki mənə görə. Əlbəttə. Bu adını sadaladığımız obrazlar xaric, adını sadaladığımız filmlər xaric, başqa hansı obrazlarınız var ki, düşünürsüz ki, o obrazda diqqətə layiqdir, o obraz haqqında, o işdə diqqətə layiqdir. Məsələn, var bəzi filmləriniz ki, onlar insanlar tərəfindən çox da bilinmir. Var. Məsələn, öz sevdiyim, öz filmoqrafiyamda tutalım, xüsusi sevdiyim bir film tutan onun haqqında danışmışdınız hətta siz, yoxdur belə söhbət. Bəli. Sarı obrazı. Məsələn, onu da çox sevirəm. Daha Avropa sayağı bir filmdir. Çox zövqlü musiqiləri ilə bəzənilmiş bir filmdir və yeni il abu-havalı. Çox azdır bizdə elə filmlər və o filmi düşünürəm ki, o yetərincə diqqətə layiq görülməyib, yəni yetərincə baxılmayıb və çünki baxanlar niyə bu filmi daha öncə izləməmişdim deyə fikrə düşürlər. Ümid edirik ki, bu müsahibədən sonra gedib izləyəcəklər. YouTube-da var, izləyə bilərsiniz. Yoxdur beləsi. Yoxdur belə söhbət. Məncə də maraqlı bir işdir. Xüsusilə dövrün atmosferi baxımından çox maraqlıdır. Orada nənə obrazı möhtəşəmdir. Çox ümumiyyətlə məzəli bir filmdir. O məzəli filmdə orada bir səhnə var. Siz uşaqla qarşılaşırsınız və Adil Mirsəidin şeirini deyir. Qar yağır. Absurd bir şeydir. Absurd bir səhnədir, amma ki, ümumiyyətlə o şeir, Adil Mirsəidin o şeiri biraz necə deyim, insanlar belə nə var bunu mən də yazaram, amma elə deyil, o filmin çox güclü şeirin çox güclü energetikası var. Və o filmdə də yaxşı ki, o şeir deyilib də, belə biraz grotesk formada olsa belə, mən onu bəyənirəm o şeirin orada olmağını. Məsələn, o fərqli obrazlar demişkən bu yaxınlarda artıq bir neçə ay bundan əvvəl mən Yox teatrında sizin Panda tamaşanızı da izləmişdim. Nə gözəl. Bəli, orada Oktay Mehdiyevlə oynayırsınız. Özünüzü teatrda daha yaxşı ifadə etdiyinizi hiss edirsiniz, yoxsa kinoda? Düşünürəm ki, teatrda. Niyə görə məhz teatrda? Teatra mən gec gəldim əslində və bu mənim səhvimdir, düşünürəm.
Amma çünki teatrda daha canlıdır və sən enerjini canlı olaraq alırsan tamaşaçılardan. Tamaşaçıda mənfi enerji gələndə o gün tamaşa da yaxşı alınmır. Tamaşaçıdan yaxşı enerji alanda daha belə mükəmməl bir iş və deyirsən ki, bu gün tamaşa çox gözəl alındı və sən sanki teatrda bir ekstaz halında olursan, bir qəribə bir atmosferdə olursan, onu başa salmaq olmur. Yəni adi insanlar, deyim ki, adi insan deyəndə başqa sahədə çalışan insanlar düşünürəm ki, bu hissi heç vaxt yaşamırlar və mən özümü xoşbəxt hiss eləyirəm ki, yəni bu hissi başa salına bilməyən bu hissi yaşayıram bəs teatrda. Canlı ünsiyyət. Canlı ünsiyyət, canlı o nə bilim özünü başqa aləmdə hiss eləyirsən. Tamam başqadır. Ələxüsus Yuğ teatrının o abu-havası, tamaşaçılarla çox yaxın ünsiyyət, onlarla bir vəhdət təşkil, hətta onların belə bir oyunun bir parçasına çevirə bilmək, onu bacarmaq mənim üçün başqa bir şeydir. Və ona görə də teatrda özümü daha göylərdə hiss elədiyim üçün düşünürəm orada özümü daha yaxşı ifadə eləyə bilirəm. Ümid edirəm ki, Yuğ teatrına nəhayət ki, binası da verilər. İnşallah ki, bu il yəqin ki, artıq biz o kirayədən çıxarıq, belə deyək. Artıq o tələbə həyatından çıxarıq. Bir Amma mən Yuğ olsun. teatrını bir ideya olaraq çox bəyənirəm. Çünki orada həqiqətən fərqli işlər, yəni orada olan işlər, teatr tamaşaların hamısının fərqli bir ruhu var. Yaxşıdır, pisdir, o nə qədər yaxşı olur və əsərin özü nə qədər maraqlıdır deyil, o öz yerində. Amma ki, ora daxil olanda, o tamaşadan görəndə hiss edirsən ki, burada nəsə xüsusi bir otantiklik var. O otantiklik məncə çox vacibdir. Yəni məsələn, böyük teatrlarımıza gedirsən, o yoxdur. Siz özünüz necə görürsüz Yuğ teatrını? Mən Yuğ teatrını demək olar ki, ilk addımlarım oradan başlayıb. Vaqif İbrahimoğlu mənim müəllimim olub və gözümü açıb teatr deyəndə Yuğ teatrını başa düşmüşəm, görmüşəm və Yuğ teatrının o mistik aləmini, o ruhsal bir səpkidə olmağı filan, onu o yaşlarımda, elə tələbə vaxtından bütün qanımla, canımla görüm. Ona görə də sonra nə qədər də kinonun içərisində qıvrılsam da yenidən Yuğ teatrına qayıtdım. Çünki başa düşdüm ki, artıq enerjim tükənib. Artıq filmlərə xərcləyəcək bir enerjim də qalmayıb ki, ona görə onu teatrdan mən götürüb filmdə xərcləyə bilirəm. Ümumiyyətlə belə bir maraqlı müşahidəm var ki, əksərən teatr və kinoda eyni anda fəaliyyət göstərən insanlar həmişə teatrı daha üstün tuturlar. Məsələn, Fuad Poladovun Skafandrlı Adam haqqında olan Skafandrlı Adam kitabını oxuyun. Orada da görürsən ki, Fuad Poladovun teatra çox böyük sevgisi var. Kino da olsun, arada olub, problem deyil, amma teatrı daha çox sevirmiş, daha könüldən. Siz özünüz yəni belə sıx bağların nədən qaynaqlanır? Orada bir nəsə sehr mi var, magiya mı var? Düşünürəm ki, orada sehr var. Orada həqiqətən də sehr var deyə aktyor teatra daha çox bağlı olur və o da o canlı kinoda bilirsiniz necə, kino aydın məsələyə aktyoru da tanınması üçün aktyora böyük bir xidmət göstərir kino. Əlbəttə ki, sən kino ilə başqa bir festivallara gedəndə, özünü böyük ekranda görəndə o başqa bir hissdir və sən kino təqdimatında səhnəyə çıxanda o başqa fərqli bir hissdir. Amma biri də var ki, sən oyunu sırf tamaşaçın və sən bu an yaşayırsan, bu an, bu dəqiqə yaşayırsan və nə baş verirsə onda baş verir. Yaxşı olacaqsa da o an olur, pis olacaqsa da, hətta pisin də enerjisini tamam başqa hiss eləyirsən. Amma filmdə dubllar var, filmdə bir texniki bir proses var. Filmin sanki bütün o canı montajda ortaya çıxır. Hə. Amma teatrda birbaşa ünsiyyətdir. Birbaşa ünsiyyət. Və o aktyora daha direkt, yəni birbaşa ünsiyyət imkanı verir ki, o həmin o magiyanı çatdıra bilsin. Əslində aydındır. Mən özüm üçün də bunu müəyyənləşdirə bildim. Bir sualım, ənənəvi bir sualımız var. Onu vermək istəyirəm ki, Azərbaycan kinosu üçün arzunuz nədir? Azərbaycan kinosuna nə arzulayırsınız? Azərbaycan kinosuna Azərbaycan kinosu
Azərbaycan xalqı istedadlı xalqdır. Çox balaca, şəraitsiz vəziyyətdə uşaqlar nələrsə ərsəyə gətirə bilir ki, hansı ki, xaricdən kimsə gələndə sadəcə heyrətə gəlir ki, bu şəraitdə, belə bir vəziyyətdə necə film çəkmək olar? Biz bunu eləyə bilirik. Yəni biz mən istəyərəm ki, Azərbaycan kinosuna diqqət çox ayrılsın, maliyyə ayrılsın, gənclərə dəstək ayrılsın, gəncləri təkmilləşdirilməsi üçün gənc aktyordan tutmuş, ssenaristdən tutmuş, rejissorlarından, operator hər sahəsini təkmilləşdirilməsi üçün xarici ölkələrə, master klasslara göndərilsin ki, onlar gəlib burada təcrübələrini daha başqa səpkidə yönləndirə bilsin. Və səsimiz festivallardan gəlsin istəyirəm. Niyə də Azərbaycan aktyorları, heyəti, filmi Kanda iştirak eləməsin? Axı bu qədər istedadlı həqiqətən də aktrisalarımız, aktyorlarımız var, rejissorlarımız var. Niyə Berlinari festivalından, niyə yaxşı festivallardan niyə gəlməsin axı? Məsələn, bir dəfə eşidəndə tutalım Rasim Cəfərlə Zülfiyə Qurbanova getmişdim. Mən məsəl üçün sevinmişdim Azərbaycan adına ki, bizim aktyorlar ora artıq çıxanda deyilmir ki, bu Rasimdir və yaxud Zülfiyə. Azərbaycandır. Orada artıq Azərbaycandır. Və niyə də olmasın ki? Mən məsələn təkcə öz adıma demirəm, gənclərimiz yetişir. Onlar heç olmasa görsün. Nə bilim, çıxaq çərçivədən çıxaq. Biz layiqik buna çünki. Mən də elə düşünürəm. Ümid edirəm ki, buna nail olarıq. Yəni ümumiyyətlə kino cəmiyyəsi olaraq nail olarıq. Mən sizə indi təsadüfi 10 Azərbaycan filmi deyəcəm və siz onları 10 sıralayacaqsınız. Birinci başlayırıq Ad günü filmindən. Ən sevdiyinizsə 1, ən bəyənmədiyinizsə 10, ortalarda bir yerdəsə özünüz də istədiyiniz bir rəqəm deyə bilərsiniz. Ad günü. Tutalım 5. Dəli Kür. Dəli Kür filmini sevirəm. 1-ə qoysam sonra dəyişmək olur? Xeyr. 2. Aha. Dədə Qorqud. 9. 9. Ölsəm bağışda. 3. Qaynana. 7. Ögey ana. 10. Heç sevmirsiniz. Gün keçdi. 4. Bunu daha yüksəyə qoymağınızı gözləyərdim. Çünki mənə elə gəlir ki, siz daha belə romantik bir insansınız, amma 7 oğul istərəm. Sıralamağı xatırladım ki, 1 qalıb, 6 qalıb, bir də nə qalıb? 1, 6, 8 qalıb. 8. 7 oğul istərəm, 8. Uzaq sahillərdə. 6. Aha. Biri o olmasın, bu olsun. 1. O razısınız birinci yeri ilə o olmasın, bu olsunun. O olmasın, bu olsun ilk filmimiz deməzdim əslində, amma ilklər sırasında 56-cı ilin filmidir. Yəni o vaxta görə əslində musicaldır və çox gözəl də çəkilib və ondan sonra düşünürəm ki, bizim kino tariximizdə belə bir musical olmadığına görə elə o olmasın, bu olsun birinci yerdə. Məncə tamaşaçılar da burada öz fikirlərini bildirərlərsə, amma məndən də soruşsalar, yəqin ki, o olmasın, bu olsun birinci yerə qoyardım. Belə demək olar ki, mənim bütün suallarım bitdi. Sizin də belə xüsusi olaraq haqqında danışmaq istədiyiniz nəsə varsa bildirə bilərsiniz. Yəni ki, ekran, mikrofon var, bu meydan istədiyiniz deyə bilərsiniz. Yox, əslində hər şey dolğun danışdıq, düşünürəm. Bir şey qalmayıb. Əla. Arzularımızı da dedik, təkliflərimizi də dedik. Hətta tamaşaçıları da teatra səslədik. Yox, teatrda bina da istədik. Bina da istədik, nə istəyim də. Heç nə, çox sağ olun, vaxt ayırıb gəldiyiniz üçün minnətdaram sizə. Siz sağ olun, gözəl söhbət oldu. Düşünürəm verilişimiz də maraqlı alınar. Ümid edirəm. Özünüzə yaxşı baxın, növbəti buraxılışlarda görüşənədək.